Çox sayda mədəniyyət və incəsənət xadiminin qatıldığı mərasimdə görkəmli şairin müxtəlif sahələrdəki 50 illik fəaliyyəti təqdir olunub. Mərasimdə Azərbaycanın tanınmış şairləri, o cümlədən Kərimi Marağalı, Məhəmməd Rıza Müqəddəsi və Vədud Dusti çıxış edərək Ustad Barışmazın həyat və yaradıcılıq fəaliyyəti barədə danışıb və şeirlər oxuyublar. Mərasim zamanı Ustadın incəsənət, ədəbiyyat, xəttatlıq, rəssamlıq və oyma sənəti haqda olan qiymətli əsərlərinin sərgisi də təşkil olunub.